geyimini, hədsiz dərəcədə səliqə səhmanlı olduğunu söyləmək mənə elə gəlir ki, artıqdır. Bu dolablar da zamanəsinin məşhur dolablarıdır, o zamanın paltar, geyim saxlanılan dolabları bax bu qaydada idi. Burada gördüyünüz əşyaların bir çoxusu Turan xanım tərəfindən yenidən bu evə qaytarılıb. Cavid əfəndinin portretinə diqqət yetirin, yəni səliqəsindən söz salmışkən. İstanbul Cavid əfəndinin yaradıcılığında böyük rol oynadı və sonralar ona bəlkə də olmazın əzab verən və yaxud da onun həbsinə səbəb ola biləcək hadisələrdən biridir. Cavid əfəndi burada təhsil almışdı və İstanbulu ilk baxışdan sevmişdi. Səhər erkən Sultan Əhmədi və Ayasofya məscidinin görünməsi onda hədsiz dərəcədə dərin iz buraxmışdı. Və Cavid Əfəndi ömrünün sonuna qədər bu sevgiyə sadiq qaldı. Burada gördüyünüz bir sıra əşyalar da, ailənin əşyalardır. Bu iri qaba diqqət yetirin. Bu qab Cavidlər ailəsinin, ona məxsus olan ailənin günlərimizə qədər salamat gəlib çatmış bir tarixi şahididir. Eləcə də bax bu qab. Belə qablar çox nadir hallarda. Biz göz önündə görürük belə üstü sərpuşla olan yeməyi isti saxlamaq üçün nəzərdə tutulmuş olan bu qablarda Cavidlər ailəsi təamlarını saxlayar və süfrəyə gətirərdi. Növbəti otağa keçək və otağa keçməzdən əvvəl bir daha bildirim ki, Cavid Əfəndi zamanından qalma, ailədən qalma, bax bu samavar da həmin o dövrün şahidlərindən biridir. Bu otaq da Cavid zamanəsinin bir sıra həqiqətlərini özündə əks etdirir. Dram əsərlərinin səhnələşdirilmiş foto şəkillərinə diqqət yetirin. Cavidin əsərləri hədsiz dərəcədə tarix üçün vacib olan əsərlərdir. Onun zamanəsində dərc olunmuş bu kitablar arasında biri hədsiz dərəcədə əzizdir. Cavidin öz zamanında işıq üzü görmüş və özünün əli ilə yazdığı Sevgili Rəna Rəsizadəyə Hüseyin Cavid 1937-ci il. Bax, bu onun xəttidir. Qorunub saxlanılır. Bu çox əziz və çox dəyərli bir eksponatdır. Qeyd etdiyim kimi, bu otaqda daha çox dram əsərlərindən səhnələşdirilmiş epizodlar və Cavid Əfəndinin sağlığında və sağlığından sonra dərc olunmuş əsərlərdir, kitablardır. Bunlar hədsiz dərəcədə Azərbaycan üçün əziz və çox doğma ola biləcək əsərlərdir, çox dəyərli əsərlərdir. Gördüyünüz bu hissədə isə müxtəlif zamanlarda səhnələşdirilən tamaşaların, afişaları öz əksini tapıb. Və hətta burada latın əlifbası ilə 30-cu illərdə dərc olunmuş, baxın, 34-35-ci ildə Siyavuş tamaşasının afişası burada qorunub saxlanmaqdadır. Nə gözəl, nə gözəl ki, bu eksponatlar, bu tarixi eksponatlar qorunub saxlanır. Növbəti otaq məndə çox böyük həyəcan doğurur, çünki Cavid Əfəndinin masasının, bu masanın arxasında əyləşərək öz dəyərli əsərlərini, öz dəyərli fikirlərini kağız üzərinə köçürdüyü bir masadır. Diqqət yetirin, stolun üstündə qızıl gülü var. Qeyd etdiyim kimi, Cavid Əfəndi qızıl gülü çox sevərdi və 1918-ci ildə Mişkinaz xanım da ailə həyatı qurduqdan sonra Mişkinaz xanım onun bu sevgisinə xəbərdar olduğu üçün hər gün onun yazı masasının üzərindəki qızıl gülü təzələyərdi. Bilirdi ki, Cavid Əfəndinin bundan xoşu gəlir və bu adət ən maraqlı orasıdır ki, Bakıya köçdükdən sonra da davam etdi. Bakıdakı evlərinin, Cavidin yaşadığı evin həyətində də kiçik bir bağ vardı və orada da qızıl güllər var idi. Mişkinaz xanım mütəmadi olaraq həyətə inər və o qızıl güllərdən dərərək Cavid Əfəndinin yazı masasının üstünə qoyardı. Burada gördüyünüz bu dəyərli eksponatlar böyük bir qismi Cavid Əfəndinin zamanında olub. Yəni, bu onun özünün istifadə etdiyi ləvazimatlardır. Bu lampa, diqqət yetirin, bu lampa
onun özünə məxsus olan bir lampadır. Çox qeyri-adi bir forması var. Eləcə də yazı üçün lazım olan bu vəsaitlər Cavid Əfəndinin zamanından qalmış ona məxsus olan əşyalardır. Və burada bir də onun özünün müxtəlif zamanlarda çəkdirdiyi çox dəyərli foto şəkillər var. ...57. ildə Azərbaycan SSR Yazıçılar İttifaqında iclas keçirilirdi və bu iclasda bir sıra Azərbaycan şairlərinin o cümlədən Cavid Əfəndinin adı çəkildi. Bu iclasda iştirak edən Həbibə Məmmədxanlı sevincək iclası tərk edərək qaça-qaça Turan xanımın yanına gəldi və şad xəbəri onlara çatdırdı. Bu dəqiqələrdə Yazıçılar Birliyində iclas keçirilir və Cavidin adını yaxşılığa çəkirlər. Turana xəbər elədim. Turan bir söz dedi, dedi ki, mən evə tərk edə bilmərəm, dedim, tərk etməyəcəklər. Qoy bir haşiyyə çıxın, Müşkinaz xanım Turanın ürəyini xarab eləməmək üçün. Heç vaxtı rəhmətlik Ərtuğurlun haqqında danışmadı. Nəysə, bu hadisəni deyim, getdik, Müşkinaz xanım demək ki, neft lampası yandırmışdı, içəri girdik, mən dedim ki, ayına, Ana deyə müraciət edir, deyə səbiyyətini. Dedim, ayda gözün aydın Cavid Əfəndi bəraət aldı. Hiç yadımdan çıxmış. Birinci dəfə mən onda onu gördüm. Elə bir kürək oluşdu qadının. Söykəndi belə divara qayıtdı ki, haradasan hayatı olur. Turan xanım söyləyirdi ki, Cavid 56-cı ildə bəraət qazansa da, əsl bəraəti 1981-ci ildə qazandı. Onun anadan olmasının 100 illiyi ərəfəsində Heydər Əliyevin xüsusi olaraq Cavidin xatirəsini əziz tutulması və məzarının Sibirdən çıxarılaraq Bakıya gətirilməsi, öz vətəninə gətirilməsi haqqında verilən həmin o tarixi qərardan idi. Diqqət yetirin bu lövhəyə. Tam sadə və çox təmtaraqsız, sanki formal bir şey kimi buradakı, Naxçıvandakı Cavidin evinin üzərinə vurulmuş bir lövhədir. Çox sadə və çox soyuq bir lövhə. Amma vaxt gələcək, onun adı çox böyük hörmətlə çəkiləcək. Vaxt gələcək, onun əsərləri yenidən dərc olacaq. Və vaxt gələcək, Azərbaycan ziyalıları Cavidlə eyni ölkədə yaşadıqları üçün, eyni millətə mənsub olduqları üçün hədsiz dərəcədə fəxr edəcəklər. Fəxr etdiyimiz şəxsiyyətlər, Görkəmli şəxsiyyətlər, bax burada bir qismi, çox az bir qismi, burada onların xatirəsinə həsr olunmuş belə bir tabloda öz əkslərini tapıblar. Stalin və Mircəfər Bağırov və onların qurbanları gedər-gəlməzə aparan bir yol. Amma bu gedər-gəlməzə sonra yenidən bir qatar gedəcək 1982-ci ildə və üç qeyrətli azərbaycanlı yollanacaqlar ora. Öz fəxr etdikləri Cavid Əfəndilərini qürbətdən, məzardan çıxararaq doğma torpağa gətirməsi və bütün qayda qanunlara riayət olunaraq öz doğma vətənində yenidən torpağa tapşırmaq üçün. Turan xanım həmin o anı çox gözləmişdi və nəhayət istəyinə nail olmuşdu. Bu, bəlkə də onun həyatının mənası idi. Maraqlıdır. Cavidin daha bir evladı olmasına baxmayaraq, Ərtuğrul olmasına baxmayaraq, bütün yazılarında və bütün məktublarında Ərtuğruldan bacısı haqqında xüsusi olaraq qayğı göstərməyi xahiş edirdi. Yeri gəlmişkən, biz Turan xanımın ad gününün sabahsı günü onun doğma vətənindəyik və onun bu evdə, Cavid Əfəndin evində olan bir göşəsi də var. Burada gördüyünüz bütün əşyalar hamısı Turan xanımı özünün şəxsi əşyalarıdır ki, muzeydə qorunur, saxlanılır. Sən vermədim mənə, sən vermədim mənə, əbədi bəs üçün qərar, insafa gəl aman, mənim məhv etdi intizar. Sirdaş 1937-ci il siyasi repressiyalarının qurbanı olan dahi Azərbaycan şairi və dramaturqu Hüseyin Cavidin cənazəsi 1982-ci ildə Heydər Əliyevin böyük səyləri nəticəsində Sibirdən Azərbaycana gətirilərək burada doğulduğu Naxçıvan torpağında dəfn edilmişdi.
məqbərə Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin şəxsi təşəbbüsü və himayəsi ilə 1996-cı ildə tikilmişdi. Tarixdə oktyabrı Cavidlər ayı adlandırırlar. Cavid oktyabr ayında dünyaya göz açmışdı. Oktyabrda onun cənazəsi Azərbaycana gətirildi və burada torpağa tapşırıldı yenidən. Oktyabrda onun məqbərəsi tikildi. Burada da tarixin bir ironiyasını qeyd etmək istərdik. Biz Cavid Əfəndinin Naxçıvandakı məqbərəsi önündəyik. Hal-hazırda onun qəbrini ziyarət edəcəyik və sirdaş olaraq Cavid haqqında, Cavid Əfəndi haqqında böyük hörmət və məhəbbətlə, bir qədər həyəcanla hazırladığımız verilişin son kulminasiya nöqtəsi məhz Cavidin mavzələyi qarşısındadır. Yavaş-yavaş yekunlaşdırırıq bu buraxılışımızı. Amma Cavidə olan sonsuz məhəbbət, sonsuz hörmət və bu tarixi şəxsiyyətin adını hər zaman uca tutmaq təkcə sirdaş komandası olaraq bizim deyil, hamımızın borcudur. Gəlin birlikdə Cavid Əfəndinin mavzələyini ziyarət edək. Qəribədir. Onları bir-birindən ayırmağa çalışdılar. Amma tarixin hökmü, bir də ədalət deyilən bir məfhum da var. Nəhayət onları bir yerdə ailə olaraq birləşdirdi. Cavid Əfəndini, Ərtoğrulu, Müşkinaz xanımı və bir də Turan xanımı. Görəsən Cavid Əfəndi özü bu barədə nə düşünür? 5 gün ömrün neçə əfsanəsi var. Eşqi var, badəsi, peymanəsi var. Sonu həsrətlə bitərkən, əfsus, yenə dünya dolu pərvanəsi var. Salam. Bugünkü sirdaşda bu qədər. Biz Naxçıvan torpağını, Cavidin vətənini tərk edib gedirik bir daha bura gəlmək üçün və sirdaş olaraq Naxçıvanın tarixi və mədəni abidələrini sizə yenidən tanıtmaq üçün hökmən bu tarixi məkana bir də gələcəyik. Elə isə görüşmək ümidi ilə. Hələlik. Sən Cavidin bütün yaradıcılığı, onun bütün fəaliyyəti, Azərbaycan xalqını, onun mədəniyyətini daha da yüksəklərə qaldırmaq, Azərbaycan xalqını azad xalq etmək, müstəqil xalq etməkdən ibarət olubdur. 82-ci ildə Hüseyn Cavidin cənazəsini uzaq Sibirdən Azərbaycana gətirmək asan iş deyildi. Bu böyük iradə, böyük cəsarət tələb edirdi. Ancaq xalqımıza, millətimizə, tariximizə, mədəniyyətimizə, ədəbiyyatımıza, mənəviyyətimizə olan sədaqət belə bir cəsarət göstərməyə mənə imkan verdi. Və mən bunu etdim. Hüseyn Cavidin cənazəsinin Naxçıvanda torpağa verilməsi Azərbaycanın bu ayrılmaz hissəsi olan, müqəddəs bir güşəsi olan Naxçıvana olan hörmət-ehtiramın əlamətidir.